Salam, mən Mustafayeva İlnurə. Azərbaycanda arxeoloji abidələrin müzeyləşdirilməsi tarixi. Arxeoloji abidələrin qorunub saxlanılması, maddi arxeoloji qalıqların öyrənilməsi hər zaman dövlətin və beynəlxalq ictimaiyyətin əsas vəzifələrdən biri olmuşdu. Müasir dövrdə mədəni irsin qorunması mühüm sosial məsələdir. Bunu həyata keçirmək üçün elmi araşdırmaların aparılması və dövlətin bu sahədə lazımi tədbirlər həyata keçirilməsi vacibdir. İnsan cəmiyyətinin tarixinin ilk mərhələlərini dərk etmək üçün arxeoloji abidələr əsas və vacib elmi mənbələrdir. Arxeoloji abidələrin düzgün tədqiqi, keçmişi addım addım izləməyə və dərk etməyə imkan verir. Tarix və mədəniyyət abidələrin qorunması Azərbaycan Respublikasının konstitusiyasında mədəniyyət haqqında və tarix və mədəniyyət abidələrin qorunması haqqında qanunları ilə tənzimlənir. Abidələrin qorunması, bərpa və qazıntı işləri UNESCO-nun Ümumdünya Mədəni və Təbii İrsin Qorunması haqqında konvensiyası, Arxeoloji İrsin Qorunması haqqında Avropa konvensiyası, tarixi ansambılların qorunub saxlanılması və müasir rolu haqqında tövsiyənin və digər beynəlxalq sənədlərin tələblərinə uyğun aparılır. Azərbaycanın tarix və mədəniyyət abidələri unikal dəyərə malik olmaqla dünya mədəni irsinin ayrılmaz tərkib hissəsi hesab olunan dəyərli arxivlərdir. Abidələrin qorunması dövlətin mühüm vəzifələrdən biri olaraq Konstitusiyada öz əksini tapmışdır. Azərbaycan Respublikası Konstitusiyasının 77-ci maddəsinə görə tarix və mədəniyyət abidələrini qorumaq hər kəsin borcudur. Azərbaycan mədəniyyətinin, ədəbiyyat və incəsənətinin, elmin tarixinin, zəngin maddi və mənəvi sərvətlərinin, məişət və folklarının, bütövlükdə mədəni xəzinənin toplanması, mühafizə edilərək öyrənilməsində və yayılması işində muzeylərin rolu əvəzsizdir. Muzeylər insanların ictimai-iqtisadi inkişafında əldə etdikləri, yaratdıqları maddi və mənəvi sərvətlərin toplandığı, qorunub mühafizə edildiyi, öyrənildiyi və gələcək nəsillərə çatdırıldığı mədəniyyət, elm, maarif müəssisələrdir. Eləcə də muzeylər hər bir fərdin bütövlükdə cəmiyyətin dünya görüşünün formalaşmasında və inkişafında onların mədəni, mənəvi və bədii tərbiyəsində çox əhəmiyyətli işlər aparırlar. Azərbaycan muzeyşünaslığının nəzəri və təcrübi məsələlərinin tədqiqi baxımından həmin mərhələlərin hər birinin özünə məxsus rolu və əhəmiyyəti vardır. Birinci mərhələdə muzeylərin yaranması və inkişafının mahiyyətini, başlıca cəhətlərini araşdırarkən işin mərhələ daxili ayrı-ayrı etaplarda baş verdiyi məlum oldu. Müxtəlif sərgilərin, dərnəklərin, cəmiyyətlərin yaranmasının, muzeylərin təşəkkülündə rolu, əhəmiyyəti, onların inkişafı, şəbəkələrin genişləndirilməsi, təşkilatı metodik cəhətdən zənginləşdirilməsi məsələləri ayrı-ayrı etaplarda baş vermişdir. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Azərbaycanda qədim tarixliyin mövcudluğu, geniş mədəni maarifçilik təcrübəsinin mövcudluğu, tarixi mədəniyyət nümunələrinin zənginliyi, maddi və mənəvi mədəniyyət nümunələrinin əhali kütləsi arasında geniş maraq oyatması, onların xaricə daşınmasının qarşısının alınmasının vacibliyi kimi amillər nəticəsində ölkədə muzeylər yaradılmağa başladı. Bu gün Azərbaycanda muzey işinin dünya standartları səviyyəsinə çatdırılmasına, yeni muzey binalarının tikintisinə, əsaslı təmir işlərinin aparılmasına, muzeylərin maddi texniki bazasının möhkəmləndirilməsinə,
müasir informasiya kommunikasiya texnologiyalarının tətbiqinə, mədəni xidmət işinin keyfiyyətinin yüksəldilməsinə böyük imkanlar yaranmış və bu istiqamətdə çox şaxəli işlər aparılır. Diqqətinizə görə təşəkkür edirik.